xoş gördük sizi Günel xanım parlament 2015 verilişində. Bildiyimiz kimi qarşıda Milli Məclis seçkiləri gəlir və siz də bu seçkilərdə iştirak üçün namizədliyinizi irəli sürmüsünüz. Ümumilikdə ilk öncə məlumat verərdiniz, seçki təbliğatı dövrü necə gedir sizdə? Bu müddət ərzində nə işlər görürsünüz? Təşəkkür edirəm, çox sağ olun. Seçki təbliğatı deyəndə artıq seçki təbliğat vaxtının bitməyinə çox az zaman qalıb. Bildiyimiz kimi 9 oktyabrda başlayıb təbliğat və təşviqat. Biz bir balaca fərqli yanaşmışdıq seçkilərə. Ona görə seçki təbliğatı dövrü yox, bundan xeyli əvvəl hansı dairədə ki, namizədliyimizi irəli sürəcəyik. Biz o dairəni çox yaxşı araşdırmışdıq və bütün problemləri ilə tanış idik dairənin. Ona görə təbliğatın alətlərini də çox yaxşı hazırlamışdıq. Mən düşünürəm ki, 21-ci dairə digər dairələrdən fərqlidir. Xüsusilə özünün yerləşimi və həm də sosial problemləri, orada yaşayan insanlara yönəlik təbliğat başqa cür olmalıdır. Nəinki digər dairələrdən. Biz təbliğat kampaniyasından hansı elementləri istifadə edirik, onu deyim sizə. Sözsüz ki, əvvəl daha çox idi təbliğat üçün imkanlar, amma indi məhdudlaşıbdır. Bizim sadəcə iki yerdə şəklimizi asmaq imkanı var. Bu məktəblərdə, məntəqələrdə xüsus ayrılmış lövhələrdə və hansı mağazin razılaşırsa sahibkar o mağazalarda. Amma əvvəllər bilirsiniz ki, binalarda, evlərdə və s. bu divarlarda yapışdırmaq olardı. Başqa təbliğat vasitəsindən mənim təbliğat qrupum var. Bu da könüllülərdən ibarətdir. Hardasa 50-dən çox könüllümüz var. Və onlar mənim haqqımda olan bukleti, demək olar ki, ərazimizdə yerləşən 305 binaya veriblər, əhaliyə veriblər. Və görürsünüz, bəlkə də izləyirsiniz, sosial şəbəkələrdən mənim adım yazılmış xüsusi gödəkçələr geyinirlər, xüsusi tədbirlər keçirik, qapalı məkanlarda, açıq məkanlarda və ən fərqləndirən təbliğatın biri qapı-qapı getmək proqramıdır. Çünki biz insanlarla gedib yerində görüşməliyik. Əsas təbliğat budur. Çünki dairəni bayaq araşdırmaqdan danışdım, biz dairəni araşdıranda gördük ki, təbliğat hansı alətindən istifadə eləsək daha çox əhalini əhatə eləyə bilərik. Mənim dairəm 51 yaş üstü dairə adlandırdım. Çünki 33 min əhalinin 12.900-dən çoxu 51 yaş üstüdür. 12 minə yaxını 35-51 yaş arasıdır. 8 minə isə 18-35 yaş arasıdır. Yəni, o qədər də gənc bir dairə deyil. Amma buna baxmayaraq biz yeganə təbliğat vasitəsi olan sosial şəbəkələrdən çox istifadə edirik. Media qurumları bizim intervyularımızı verir, bizim fikirlərimizi alır. Amma mənim istifadə elədiyim, şəxsən mənim istifadə elədiyim ən çox təbliğat vasitəsi qapı-qapı insanlarla gedib görüşməkdir. Siz 125-lər siyasi klubunun sədr müavinisiniz və namizədliyinizi də məhz bu siyasi klubdan irəli sürmüsünüz. Verdiyiniz dairə namizəd olduğunuz dairə 21 sayılı Nəsimi rayon dairəsi, seçki dairəsidir. Burada əhali ilə, seçicilərinizlə görüşəndə ən çox onların hansı problemlərindən görə sizə müraciət edə bilər? 21 sayılı Nəsimi seçki dairəsi əhatə etdiyi ərazi bu mikrorayonlardır. Birinci mikrorayondan tutmuş 6-cı mikrorayona qədər ərazisi var. Bakının biraz çıxacağı sayılan bir ərazidir. Məsələn, Şamaxınka tərəf, 20 yanvar tərəf. Ümumiyyətlə, mən 2 il bundan qabaq hələ ki qərar verəndə ki, mən millət vəkili olmaq istəyirəm məhz bu dairədən, o dairəni gəzəndə, mən oranı sosial problemlərlə dolu bir ərazi adlandırmışdım ki, elə bir az sosial partlayış olacaqdı sanki bu ərazidə. Çünki əhalinin hansı problemi yoxdur ki? Yəni, müxtəlif problemlərlə müraciət olunur. Baxın, bunun içində infrastruktur layihələri də var. Binalar köhnədir, orada infrastrukturun yenilənməsinə ehtiyac var. Məhəllələr arası problem var, yol problemi var. Xüsusilə, Alatava 3-də yol problemi ən əhəmiyyətli problemdir. Həm kanalizasiya sistemlərinin bir çoxun üstə açıqdır. Və yol da elə yerdə şərait elədir ki, keçmək mümkün deyil, xüsusilə məktəbə gedən uşaqlar üçün.
Başqa ümumi problemlərdir ki, o problemlər də var. İşsizlik problemidir, sonra xüsusilə məktəblərə yaxın ərazidə restoranların, kafelərin olması. Bir də uşaqların oynamağı üçün xüsusi bir yerlərin olmaması çox çətindir. Düzdür, mənə müxtəlif problemlərlə müraciət olunur. Axırıncı problem bir binanın qarşısında olan, binanın sahəsinə aid olan ərazidə tiklinin aparılması ilə bağlıdır. Yəni, bütün növ problem var ki, yəni bildiyimiz problem, onunla bağlı müraciətlər olur. Seçicilərinizlə görüşəndə siz də hiss etmişsinizmi, bu seçicilərdə, ümumilikdə xalqda bu seçkiyə inam yoxdur? Və yaxud da belə deyimləri var, artıq seçilən bəllidir, kimdir, bu seçkilər nəyə lazımdır və s. kimi deyimlər. Siz də bunlarla qarşılaşmışsınızmı? Mən elə gəlir ki, belə bir namizəd, çox az namizəd var ki, bu sualla qarşılaşmayıb. Mən intervyu da verəndə bunu demişdim və əhali ilə ilk böyük toplantımda, görüşümdə demişdim ki, mənə ən çox verilən sual icazəni almışsınızmı sualıdır. Yəni, bu sonra biz müzakirə eləyəndə bir çox namizəd dostlarımızdan, digər dairələrdən belə başa düşdük ki, bu sual çoxuna verilir. Seçki mühitinin çox olmadığını hər birimiz görürük. Azərbaycanda, baxmayaraq ki, çox önəmli bir struktura, qanunvericilik strukturuna seçkilər keçiriləcək. Amma bu havadan seçki mühiti hiss olunmur. Xüsusilə bu təbliğat, təşviqat dövrü çox sönük şəkildə keçirilir. Yəni, yetərli deyək ki, təbliğatı biz görmürük. Yalnız biz görürük lokal səviyyədə, yenə də qapı-qapı gedərək və s. Və xüsusilə buna bir də dəstək verdi efir vaxtının verilməməsi. Çünki əhali daha çox ənənəvi mediyadan istifadə edir hələ də. Bu verilən sualı və seçicilərin seçkiyə inamı niyə yoxdur? Bu çox maraqlı sualdır. Bilirsiniz, millət vəkilliyinə namizədlər seçicilərə, seçkilərə gəlsin, onlara səs versin deyən həddindən artıq çox vədlər verirlər. O vədlər ki, hətta millət vəkillərinin səlahiyyətində deyil. Düzdür, millət vəkilinin səlahiyyətində əhalinin sosial problemləri və bütün qarşılaşdıqları problemləri lazımi instansiyalara çatdırmaq var. Amma işsizliyi aradan qaldıracağım, bütün sosial problemlərimizi həll edəcəm, səhiyyə vəziyyətini yaxşılaşdıracağım, təhsil problemini həll edəcəm, bunlar dövlətin səlahiyyətindədir. Biz sadəcə bununla, yaxşı qanun yaratmaqla, əhalinin problemini aidiyyəti quruma çatdırmaqla bunu həll etməyə kömək eləyə bilərik. Seçici də o qədər çox aldanıbdı ki, seçkilərə inamı qalmayıbdı. Xüsusilə mən düşünürəm ki, seçicilərimlə görüşdə 2015-ci il ən həssas bir dönəm ilidir. Çünki inamsızlıq şəraitində əhalin həqiqətən gedib səs verdiyi namizəd seçilməsə, bu yaxşı nəticələr verməyəcək. Bu, onların ümumiyyətlə seçkiyə ümidini qıracaqdır. Çünki mənim seçicilərim, yəni biz görüşəndə 100-200 nəfərlə mənim qərargahıma demək olar ki, hər gün 30-dan 50-dən çox seçici gəlib gedir və hər birində haradasa ümid yaranıb, inam yaranıb ki, bu problemləri həll edə biləcək, onların yanında olacaq və mənim təhsilim də hüquqşünas olduğuna görə yaxşı qanunlar yaza biləcək və bunları istəyirlər bu əhali və bunu hiss edirlər ki, mən müsbət mənada onların həyatında dəyişiklik eləyəcəm. Və düzdür, həmişə də sualları olur ki, bəs Günel xanım, biz sizə səs versək, qutudan başqası çıxsa, onda necə olacaqdır? Yəni, bu bir sualdır. Ümumi görüşlərdə isə heç çəkinmədən mənə qalxıb seçicilərimdən bir neçəsi sual veribdir ki, Günel xanım, siz icazəmizi almışsınız. Bu çox maraqlı məqamdır. Yəni, bundan yəqin ki, bütün yox, amma əksər bir tərəf verən namizədlər qarşılaşıb. Günel xanım, bəs o qutudan çıxanı başqalarını tanıyırsınız, yəni rəqiblərinizi? Əslində, hələ qutudan heç birimiz çıxmamışıq və mən əminəm ki, saxtakarlıq olmadan keçirilən seçkidə qutudan mən çıxacaq. Çünki biz seçicilərimizlə çox işləyirik və onları seçkiyə gətirəcəyik. Bunu əminliklə deyə bilərəm ki, 21-ci dairədə seçicilərin seçimi Günel Səfərovadır. Digər namizədləri əlbəttə ki, tanıyıram, amma çox yaxşı məlumatlı deyiləm. Biz, məsələn,
biri Yapın sərhəddi Nəsimi rayonunda, digəri müxalifət düşərgəsindəndir, gəncdir. İki nəfəri isə sadəcə adını bilirəm, amma onları fəaliyyəti ilə heç tanış deyiləm. Bu seçki təbliğatı müddətində hər hansı bir maniyələrlə rastlaşmışsınızmı? Maniyələr deyəndə elə ilk maniyə mənim qeydiyyata alınmağımda olubdur. Bilirsiniz ki, mənim dairə seçki komissiyası yox, MSK qeydiyyata alıbdır. Baxın, mən bir məsələni deyə bilərəm ki, mənim imza toplama kampaniyam qapı-qapı aparılıbdır və mənim imzalarım çox professional insanlar tərəfindən toplanılıbdır. Və birbaşa mən bunun şahidiyəm, çünki biz ən azı 2 gün qərargahda az qala sabahlamışıq. Bir çox insanlar gəlib mənim qərargahımda imza atıblar. Yəni, çox tezliklə biz bu imzaları topladıq, amma bunların demək olar ki, əksəriyyətini tanıram. Hətta mənim komandamda fəaliyyət göstərən gənclər var bunların arasında, kimlər ki, mənə imza verir. Amma DSK-nın gətirdiyi səbəblərdən mən qeydiyyata alınmamışdım. Burada bu qanunsuz idi, sözsüz ki, qanunsuz olmasa MSK qeydiyyata almazdı, Mərkəzi Seçki Komissiyası. Və ondan sonra bu və ya digər şəkildə təbliğat kampaniyasını başlayanda, məsələn, olur məktəblərdə lövhələrdən şəkillərin çıxarılması, mağazinlərdə kimlər ki, sahibkarlar mənim şəklimi özləri könüllü olaraq öz mağazalarından asmışdılar, onlara gəlib təzyiq eləyiblər ki, götürün şəkli. Bu hallar da olubdur. Bu və ya digər olan hallar var, amma biz bunu aradan qaldırırıq. Biz inanırıq ki, bizim mağazindən şəklimizi götürmək mübarizə metodu deyil və bu bizim heç bir halı qarşımıza ala bilməz ki, biz seçkilərdə iştirak etməyək. Biz seçicilər üçün seçkilərdə həm ən əsas iştirak edirik. Mənim komandamdan hələ mən təzyiqdə olsa, təhsildə olsa bir nəfər belə itirmədim, əksinə qazandım. Hər gün haradasa gənclər özləri ilə əlavə olaraq öz dostlarını, hətta ərazimdə yaşayan insanların özləri belə könüllü olaraq komandamda işləyirlər. Bir çox namizədlər oldu ki, bu təzyiqlərə görə geri çəkildilər, namizədliklərini geri götürdülər. Siz heç bu haqda düşünmüsünüz? Ümumiyyətlə, namizəd ola bilər, indi mən bilmirəm onların hallarını, nə baş verib onlar namizədliklərini geri götürüblər. Mən namizədliyimi geri götürmək haqqında heç düşünməmişəm, heç ağlımdan da keçirtməmişəm bu barədə. Biz hətta DSK-dan qeydiyyata alınmayanda belə MSK-dan qeydiyyata alınacağımıza əmin idik. Çünki bütün sənədlər qanunu idi. Belə bir düşüncə olmayıbdı heç vaxt ki, mən namizədliyimi geri götürüm və ümumiyyətlə də olmayacaqdı. Biz seçkilərə gedirik, inamla gedirik və biz əminək ki, seçicilərin səsini qazanacaq. Günel xanım, niyə sizə səs verməlidirlər? Niyə mənə səs vermək? Çox yaxşı sualdır. Əslində, mən özüm həmişə öz seçicilərimə sual verirəm ki, baxın, mən sizə soruşuram, niyə mənə səs verməlisiniz? Seçicilərimin dediyini deyim sizə, o daha yaxşı olar. Seçicilərimdən soruşanda onların cavabı belədir. Birinci, ən birinci, sizin təhsiliniz hüquq təhsilidir və siz qanun yaratma prosesini bilirsiniz. Təcrübəm var, 17 yaşımdan həm oxuyub, həm işləyirəm müxtəlif beynəlxalq təşkilatlarda, Azərbaycanın müxtəlif beynəlxalq qurumlarda təmsil eləmişəm və ən əsası, məncə ən əsası budur ki, mən həyatım boyu bütün yatırımımı, bütün enerjimi insan kapitalına qoymuşam. Mən insanlar üçün çox, düşünürəm ki, kifayət qədər çox çalışmışam. Bu insanlar, dediyim, daha çox gənclərdir. Baxın, bugün ətrafımda çoxlu sayda gənclər var. Soruşsanız, niyə Günel xanımın yanındasınız, niyə onun komandasındasınız? Onlardan çox asan bir cavab verilir, çünki Günel xanım gənclərə həmişə dəstək olur. Mən də düşünürəm ki, bu seçimdən biri ola bilər. Baxın, Milli Məclisin siması istər-istəməz dəyişilməlidir də. Bu seçkili orqandır, bu təyinatlı orqan deyil axı. Sima dəyişilməlidir. Mən düşünürəm ki, bilməm, bəlkə heç kəsə, heç bir millət vəkilini incitməyə fikrim yoxdur, amma 15-20 il millət vəkili olmaq məncə biraz artıq bəlkə fəaliyyətsizliyə gətirib çıxardı. Hə, o təqdirdə ki, əhali məhz həmin millət vəkilini istəyir, həmin dairədən seçilir, bu seçicilərin istəyinə də onu başa düşürəm. Amma indi
mənim verəcəyim, yəni mənim 35 yaşım var, mən yaşımı gizlətmirəm, 35 yaşım var, mənim komandam var. Biz istənilən bir işin öhdəsindən gələ bilərik. Demirəm, mən seçicilərimə söz vermirəm ki, bütün problemləri həll edəcəm, amma bütün problemlərində yanlarında olacam onların. Bütün problemlərində onlar Günel Səfərovanı millət vəkili kimi yanlarında görəcəklər. Telefona cavab verməyən, onlardan qaçan, bu mənim problemim deyil, bu millət vəkilinin həll edəcəyi problem deyil. Bu cür millət vəkili ola bilmərəm. Çünki əvvəlki fəaliyyətlərimdə heç millət vəkili olmayanda bu cür ictimai insan olmamışam. Harada problem olubsa, gənclərlə bağlı, mənim işlədiyim insanlarla bağlı, mən onların yanında olmuşam. Və düşünürəm ki, bu cür də millət vəkili olacaq. Daha əvvəl biz danışdıq bu namizədlərin verdiyi vədlər haqqında. Bəli. Siz vəd vermirsiniz. Bəs seçiləcəyiniz təqdirdə planlarınız nədir? Mənim belə bir yazım, ya intervyu çıxdı, yəqin tanırsınız. Mənim platformam yoxdur. Mənim platformamı seçici yazacaq. Platformalar var. Oxuyuram bugün. Bəli, bəziləri çox yaxşıdır, çox günümüzə uyğun problemləri işıqlandırır. Amma mən böyük vədlər verən bir platforma yazmadım. Özümü yazmadım. Çünki mən birinci dəfədir seçkilərdə iştirak edirəm. Siyasi, deyək ki, təcrübəm 10 illərə dayanmır. Haradasa mənim 5 ildir. Mən siyasi sahədəyim, amma əvvəllər ictimai sahədə 17 yaşından bu yana bir təcrübə var. Demək istədiyim odur ki, mənim seçicimin problemi nədirsə, mənim platformam odur. Seçicim bugün hansı problemlə qarşılaşırsa, biz onu prioritetləşib həll eləyəcəyik. Çalışacaq ki, həll edək. Bunun üçün 3 yox, 5 qapı döymək lazımsa, biz bunu eləyəcəyik. 4 müraciət yox, lab 14 müraciət yazmaq lazımsa, biz bunu eləyəcəyik. Yəni, bu platforma sözü, özü, anlayışı çox səslənir və insanlar artıq mənə elə gəlir ki, bu platforma nə təklif edir, bunlardan biraz beziblər. Konkret olmaq lazımdır ki, hiss eləməlidir insan seçici ki, sən mənim yanımdasan, yoxsa yox. Sən mənim problemimi həll eləmək iqtidarındasan, yoxsa yox. Heç seçicilərin istəyi belə də dağlar deyil. Çox primitiv bəzən onların problemləri olur ki, onu həll etmək üçün sadəcə bir müraciət yetər. Amma bir çox millət vəkili bunu eləmir, heyifləri olsun ki, eləmir bunu. Buna görə mən platforma yazmadım. Yəni, mən seçicilərimə də deyirəm ki, mən sizə belə bir söz vermirəm ki, bütün problemimizi həll edəcəm, amma siz Günel Səfərova bizim nə yaxşı ki, millət vəkilimizdə o sözü deyəcəklərinə əminəm. Günel xanım, sonda seçicilərə sözünüz və bu seçki mühiti haqqında fikirləriniz? Seçki mühiti nə qədər sönük keçsə də, mən bütün seçicilərimə, bütün görüşlərimdə deyirəm ki, 1 noyabr gəlin səs vermədə iştirak edin. Bu çox önəmli bir tarixdir. Nə qədər düşünsəz ki, seçilən seçilib, nə qədər düşünsəniz ki, bizim səsimiz heç nəyə həll etməyəcək, sizin səsiniz çox şey həll edəcəkdir. Və hər biriniz gəlib seçkidə iştirak eləsəniz, 5 il növbəti 5 il həyatınız haqqında qərar verirsiniz. Mən sadəcə onları çağıram ki, gəlin ən doğru qərarı verin. Çox sağ olun. Sağ olun.